Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Növbəti video dərsimdə sizləri salamlayıram və bugünkü video dərsimizin əsas mövzusu Rukapça saytında qazanılmış məbləğin hesaba köçürülməsi olacaq. Rukapça saytı ilə pul qazanmaq mövzusuna həsr olunmuş dərsliyim artıq saytımda var və nəşr olunub. Hər bir ziyarətçi bu dərslikdən istifadə etməklə bu saytda qeydiyyat oluna bilər və sadəcə şəkildəki mətnini yığmaqla pul qazana bilər. Əvvəl bu həmin video dərsinin sonunda da mən qeyd etmişdim ki, çalışacağım bu saytda qazanılmış məbləğin hesaba necə köçürülməsi barədə video dərsi şərh edim. Və odur ki, artıq zaman yetişib, mən çalışacağım bu video dərslikdə lazım olan bölmələri hər bir ziyarətçiyə, istifadəçiyə və həmsinin də referalına göstərim ki, əməliyyatı apararkən səhv addım atmasınlar. İlk növbədə mən Rukapça saytına keçid alıram və öz istifadəçi e-mailim və şifrəmlə həmin sayta daxil olacaq. Bunun üçün bu xod düyməsi sıxılır və artıq səyahımın yaddaşında mənim elektron poçtam və şifrəm yadda qaldığı üçün artıq bu sahələr doludur. Təbii ki, sizdə bu olmayacaq. Bunun üçün siz bu saytda qeydiyyat olunan zaman öz e-mailinizi və şifrənizi yazmalısınız. Daha sonra isə avtorizasiya düyməsini sıxmalısınız. Beləliklə, biz saytın əsas səhifəsinə daxil olduq, yəni kabinet səhifəsinə. Və gördüyümüz kimi artıq bizim balansımız 33 rubl 3 qəpik göstərir. Bu deməkdir ki, artıq mənə sayt imkan verir ki, qazanılan 30 rubl məbləği çıxarda bilim. Bunun üçün mən hansı əməliyyatı atmalıyam? Deməli, biz vovesti sredstva deyilən bölmə keçid alırıq və bu bölmədə biz hansı əməliyyatı yerinə yetirməliyik ki, pulu çıxarda. Qeyd etmək lazımdır ki, təbii ki, yeni ziyarətçi, yeni üzv olan ziyarətçiyə mən üzvü tutum demək istəyirəm ki, üç növbədə sizin ödəniş sistemlərinin birində və xüsusən Webmoney ilə qeydiyyatınız olmalıdır. Əgər bu barədə sizin məlumatınız yoxdursa, onda tövsiyə edərəm ki, saytımda nəşr olunan Webmoney-ə aid dərsliyi tapasınız. Təbii ki, bu məqalədə mən Webmoney saytında qeydiyyat qaydası haqqında dərsliyin linkini vermişəm və bu məqaləni oxuyarkən diqqətli olun və bu sahədə mən qeyd etmişəm ki, qazanılmış məbləğ birbaşa istifadəçinin Webmoney adlandıran elektron pul kisəsinə köçür. Və Webmoney linkini vermişəm. Gördüyümüz kimi bu linkin üzərində vuranda Webmoney saytında hesab açmaq qaydası haqqında mənim video dərsliyim burada görsənir. Təbii ki, bu video dərsliyə baxmaq üçün ilk növbədə hansısa bir sosial şəbəkələrdə sizin qeydiyyatınız olsa və bu məqaləni paylaşsanız, avtomatik olaraq video dərslik sizin ziyarətinizə veriləcək. Yəni, burada prosedur çox sadədir. Və siz qeydiyyat olunduqdan sonraki mərhələdə, təbii ki, Webmoney-nin öz kompüterinizdə işlətmək üçün xüsusi bir proqramı olmalıdır. Buna Webmoney Keeper Classic proqramı deyirlər. Bu proqram yüklənməlidir və bu proqram yükləndikdən sonraki mərhələdə siz Webmoney hesabı açmalısınız. Bütün bu dediklərim hamısı Webmoney saytında qeydiyyat qaydası videosunda ətraflı olaraq şərh olunur. Odur ki, yeni başlayan istifadəçilərə tövsiyə edərdim ki, bu video dərsliklərə baxasınız və bundan sonraki mərhələdə təbii ki, hesab açasınız və lazım olan əməliyyatları yerinə yetirəsiniz. Bizdə əsas məsələ bu lazım olan, deyək ki, Rus rubli ilə açılmış hesabın belə deyək, nömrəsini lazım olan sahəyə yerləşdirməkdir. Mən əvvəlcə yerləşdirib təsdiqlədiyim üçün artıq bura yerləşdirməyə ehtiyac yoxdur. Onu qeyd etmək istəyirəm, sadəcə məlumat üçün qeyd etmək istəyirəm ki, Rus rubli ilə açılan hesabın əvvəlində R hərfi qoyulur və digər identifikasiya şifrələri hər bir istifadəçinin özünə məxsus verilir. Daha sonraki mərhələdə bu plata bölümü, yəni ödəniş bölümündə biz bir mənalı olaraq Webmoney seçməliyik, çünki bizim hesabımız Webmoney-dədir və bu onun Rus rubli ilə əlaqəli olan hesabıdır. Summa hissəsində 30 rubl göstərməliyik, bu avtomatik olaraq özü verilir və sadəcə bir zakazat düyməsi sıxmaq qalır. Qeyd etmək istəyirəm ki, mən bu düyməni sıxmamışdan əvvəl ilk növbəti qeyd edir ki, bu proyektdən mən ayın 1-i, yəni mart ayının 1-i 2014-cü il tarixdə 30 rubl çıxartmışam. Yəni, bu onu göstərir ki, bu proyekt realdır və işləyir, heç bir burada saxtalıq yoxdur. Sadəcə indi mənə zakazat düyməsini sıxmaq qalacaq. Amma gəlin bir addımı yerinə yetirək. Əvvəlcə, Rus rubli ilə olan hesabımızdakı məbləğə baxalım. Təbii ki, gördüyümüz kimi burada 6 rubl 83 qəpik verilib, yəni ümumi Rus rubli ilə. Və biz indi zakazat düyməsini sıxırıq və əməliyyatın təsdiqini gözləyirik. Gördüyümüz kimi, Webmoney hesabına
bu proses, yəni mənim video dərsində qeyd etdiyim kimi bu proses çox avtomatik gedir. Heç bir zaman və məkan fərqinə varmır. Avtomatik olaraq pul hesaba köçdü və WebMoney Keeper Classic'in ənənəvi səsi, yəni pulun hesaba köçülməsi ilə bağlı ənənəvi səsi gəldi. Və dəqiqləşdirmək istəyirik ki, həqiqətən doğrudan da pul hesaba köçdü. Baxırıq sadəcə balansımıza. Bayaq 6 rubl 83 qəpik göstərirdi, indi artıq 36 rubl 83 qəpik. Və dəqiq bilmək istəyirik ki, bu pul həqiqətən də o saytdan gəlib, onda həmin hesab üzərindəki sahədə 2 dəfə sol düymə sıxılır və baxırıq vəziyyətə. Görürük ki, 30 rubl konkret olaraq filan kəsin ünvanından Şahid Qədirovun ünvanına köçmüşdür. Zakır düyməsini sıxaq və proqramın sadəcə işini bükə yaşayaq. Və avtomatik olaraq burada qeyd olundu, göstərildi ki, mart ayının 22-si 2014-cü il tarixdə və təxminən 1-ə qalmış 10 dəqə artıq 30 rubl bizim balansımıza köçdü. Və artıq avtomatik olaraq balansımızda əvvəl göstərildi 33 rubl 3 qəpik, yəni təxminən 30 qəpik, daha doğrusu indi artıq 3 rubl 30 qəpik göstərir. Bu, onu göstərir ki, 30 rubl balansımızdan çıxartdıq. Beləliklə, mən hər bir istifadəçiyə və hər bir ziyarətçiyə və öz referallarıma tövsiyə edirəm ki, ilk növbədə WebMoney saytində sizin hökmən hesabınız olmalıdır. Əgər bunu yenə də yarada bilmirsinizsə, dərsliyindən istifadə edə bilərsiniz. Bu dərsliyin linki həmçinin çalışacağım bu video dərsliyin, yəni bu qələmə aldığım video dərsliyi də verim, göstərim. Əgər yenə də baxmağa imkanınız olmasa və yaxud da bu saytı siz tapdınızsa, bu məqaləni tapdınızsa, onda yenə də bu məqalənin sonunda mən WebMoney-ə aid link qoymuşam, xüsusən dərsliyimə aid link qoymuşam və bu linkdən istifadə edərək siz WebMoney saytından qeydiyyat oluna bilərsiniz. Və onu da qeyd edim ki, WebMoney böyük bir ödəniş sistemidir. Demək olar ki, böyük əksəriyyət saytların WebMoney-ə ödənişi var və bundan çox rahatlıqla siz istifadə edə bilərsiniz. Və bir də şey, bir məlumat da qeyd etmək istəyirəm ki, ümumiyyətlə topladığınız və qazandığınız hər hansı bir məbləği təbii ki, siz çıxarda da bilərsiniz. Yəni, hər hansı bir bankdan çıxarda da bilərsiniz. Amma hər bir bankın, belə deyək, müəyyən bir şərtləri var. Müəyyən bir məbləğ topladıqdan sonra siz onlara müraciət edib onu çıxarda bilərsiniz. Mən tövsiyə edərdim ki, ilk növbədə internetdə qazandığınız hər hansı bir məbləği, kiçik olsun, böyük olsun, çalışın bu hər hansı bir layihənizin inkişafına sərf edin və təbii ki, gələcəkdə böyük məbləğlər qazandıqca və böyük pullar qazandıqca siz onu bankdan çox rahatlıqla çıxarda bilərsiniz. Bir sözlə, bu cür proyektlər ümumiyyətlə dünyada çoxdur. Təbii ki, mən çalışacağım hər bir istifadəçimə, ziyarətçimə belə proyektlər haqqında məlumat verim. Təbii ki, seçim öz əlindədir, işləmək öz əlindədir, heç kəs burada məcburiyyət olunmur. Və sizə sadəcə real olan bəzi saytları mən çalışıram ki, çəkim göstərim və onun haqqında məlumat verim ki, siz ümumiyyətlə internetdə, yəni pul qazanarkən səhv addımlara yol verməyəsiniz. Çünki internetdə bir sıra saytlar var ki, böyük məbləğlər təklif edir. İşləyirsən və nəticədə böyük məbləğ qazanırsan, amma onun bir qəpiyi belə sənin hesabına köçmür. Amma buna baxmayaraq, internetdə bir sıra layihələr var ki, kiçik məbləğ qazanırsan, lakin onun birə-biri sənin hesabına köçür. Bax, bu da belə bir saytlardan biridir ki, böyük məbləğ qazanmasan da, amma qazandığın məbləği real olaraq hesaba köçürə bilirsən və onu istər internet üzərindən xərcləyə bilərsən, istərsə də topladığın məbləği bank hesabından çıxarda bilərsiniz. Belə işlə, mən dərsliyimi tamamlayıram. Sizə hər bir istifadəçiyə, ziyarətçiyə uğurlar arzulayıram. Çalışın, bu saytda qeydiyyat olun və siz də qazanın və siz də bu cür məbləği və bu cür video dərsləri çəkib öz profilinizdə, saytınızda və yaxud da sosial şəbəkələrdə yerləşdirin ki, ziyarətçilərin sizin istifadəçilərinin xəbəri olsun. Hələlik bura qədər sağ olun.